Gündeme aid en son haberleri Haber Bucağı kanalından elde edebilirsiniz. Kanala abone olup videoları beğenmeyi unutmayın. 3 ay evvel özünü yaşadığı binada vəfat edən Müsalə Dadaşovanın ölümü ilə bağlı ciddi iddia irəli sürülüb. Nes24 az bildirir ki, Qafqaz İnfo'nun məlumatına görə mərhumun atası Zakir Nəbiyev qızının qəsdən öldürüldüyünü düşünür. Valideyn saytımıza göndərdiyi müraciətində yazır ki, qızının əri tərəfindən qəsdən öldürülməsindən şübhələnir. Bu hadisənin qəsdən törədilmiş cinayət olduğunu sübut edən kifayət qədər faktımız var məsələn. Qızım hadisədən bir müddət əvvəl qonşusunun telefonu ilə anasına zəng edib. Telefon zənginde öldürüləcəyini deyib. Həmin gün Müsalə əri Sevindik Dadaşovla birgə evdə olub. Bir neçə dəqiqə sonra da hadisə baş verib. Qızımın ölümü planlaşdırılmış cinayətdir. Zakir Nəbiyev bu işin istintaqından narazıdır. O, işə düzgün baxılmadığını sübut olaraq düşünüb təqdim etdiyi materiallara önəm verilmədiyini deyir. Qızımın az yaşlı övladının uydurma izahatı və hadisəni gördüyünü iddia edən taksi sürücüsünün ifadəsi əsasında cinayəti bağlamaq istəyirlər. Biz bunu qəbul etmirik. Qızımın qəsdən öldürülməsi məsələsinə baxılmalıdır. Məsul şəxslərdən bu məsələdə bizə kömək etmələrini xahiş edirik. Mərhum Müsalənin atasının ittihamları ilə bağlı Baş Prokurorluğa sorğu ünvanladıq. Qurumun mətbuat xidmətindən saytımıza bildirildi ki, qeyd olunan faktla bağlı hazırda Xətay rayon prokurorluğunda araşdırma aparılır. Bütün halların tam, hər tərəfli və obyektiv araşdırılması, habelə təqdim olunmuş hər bir dəlilin öyrənilərək düzgün hüquqi qiymətləndirilməsi təmin ediləcək. Xatırladaq ki, hadisə bu ilin iyulunda Xətay rayonunun Gəncə prospektində baş verib. İlkin məlumata görə 1984-cü il təvəllüdlü və Dadaşova özünü yaşadığı binanın 7-ci mərtəbəsindən atıb.